Xoş gördük hər kəsi. Xoş gördük dostlar. Bu günləri Yusiflə PES 2019-da May klubda top açacağıq. Hə, top açacağıq. Və bu günləri pul vuracağıq dostlar. 5 dollar gücümü çatan qədər dostlar. 5 dollar oyuna pul vurub 5 ədəd top açacağıq dostlar. 1 ədəd top 5 1 dollar eləyir və 5 ədəd top açacağıq və şansımızı dənəyəcəyik. Hədəf? Hədəf? Messi. Messini görmək istəyirik komandada. Burdan qeyd etmək istəyirəm ki, həqiqətən çox üzr və vaxt aparır. Pul yığmaq mümkün deyil dostlar. Həqiqətən ona görə elə düzəldib ki, Konami pul vurmalısan. Pul vurmalısan və bir fikirləşdik ki, biz də 5 dollarımızdan keçək və şansımızı dənəyək dostlar. Keçək oyunumuza dostlar. Və video möhtəşəm like gözləyirəm sizlərdən. Ağ topda çıxsa, qara topda çıxsa sizdən möhtəşəm like gözləyirəm. Və keçək pulumuzu vuraq dostlar. Görək, cavab nə gələcək. Bəli, O gəldi. Oradadır. 200 gəldi dostlar, bir dənə alaq, bir dənə alaq. Doğrudan da pul gedir dostlar. Ayıb bu pula ki, biz veririk buna. Və məcburuq dostlar və 570 olacaq, 520 olacaq, 530 olacaq. Bəli, 520 oldu və gedirik 5 dənə top açırıq, Yusif. Gedirik 5 dənə top açırıq dostlar. Bəli, hədəfimiz Messi olacaq dostlar. Messi, Messi, Messi. Messi. Və ilki Yusif açır. Yusif açacaq dostlar və açdım. Bir yerdə dostlar baxacağıq və görək nələr baş verir. Açdım. Gözlərimizi yumaq Yusif. Yox. Bizim bəxtimiz yoxdur. Bizim bəxtimiz yoxdur. Bizim bəxtimiz. Dolu dənizə yağan məsəl var dostlar. Mən inanmıram ki Messi gəlsin dostlar. Fransadan. Və kimdir bu? Qara top. Qara top gəldi. Qara top gəldi. Kimdir bu? Kimdir bu? Milanda oynayır. Milanlıdır. 7 nömrədir dostlar və Santi Maxim. Bəli. Bəli dostlar, qara top gəlir amma bu qaranı mən nə edirəm axı? Mənə lazım olan qara Messi idi amma. Amma dostlar, Messi gəlmədi. Amma Qarabağa bu da yaraşır dostlar və İndi də dostlar atam açır. Gərək Santi Maximi. Maximi. Maximi gəldi dostlar. Çox təəssüflər olsun və Maximi. Yenə açırıq dostlar. Yenə açırıq. Sonuncu dəfə açırıq burdan və uğurlardan açacağıq. Bunu da sən açsan, yoxsa mən açım? Yox, sən aç. Mən açım. Sən aç. Bunu mən açıram dostlar. Və bəxtimizi sınayırıq və Messi! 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 İspanya gəlsin! Messi! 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 Argentina yox! Hollanda! Ay, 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 Hollanda gəlir! Fransa yenə! Fransa Hollanda, yenə! Hollanda! Hollanda! Ay, ay, ay! Yetər artıq! Yetər artıq! Yetər artıq! Hollandadan! Belgium! Belgium kimdir dostlar? Hollanda! Həqiqətən də Konami insanları yolur. Konami! Çox təəssüflər olsun Konami, dostlar. Konami, sən Pulumuz yoxdur dostlar. Pulumuz olsa bunların hamısını açardıq və gəlmədi. Təzədən açmaq istəyirəm. Və orada artıq daha ucu açamır yaxı. Orada ki... Oy. Artıq o yoxdur da. Artıq ondan aça bilmirik. Və bunların hansından açaq? Bundan açaq. Hə, bundan? Hə, bu yaxşıdır yoxsa bu? Korintiyası var və bu var. Görək dostlar, baxaq görək. Baxın 62% verir və qara top. Amma heç biri tanınmır məylə gəlir burada. Və... Filip Melo var burada dostlar və o gəlsə əl olar həqiqətən də və Dudu var, Lucas Lima var. Lucas Lima gəlsin. Borja var, Morzes var, Morzes. Gustavo Scarpa var, William var və Jalson var bir də qalçı bir. Jalson gəlsin. Və burdan açaq dostlar və bunu sən aç və 2 dənəsində Hüseyn açsın da qoy paxıllıq olmasın. Bundan sonrası 2 dənəsində Hüseyn açsın. Qalçı ver çıxsın ya qalçı ver çıxmaz. Dostlar, cəmi bir dənə qara top gəlib, o da heç bilmirik kim. Sarı, sarı. Həqiqətən də və artıq Messi çıxa bilməz. Brazilyalı. Brazilyalıdır, bəli. Filippo Melo ola bilər. Filippo Melo'dur, inanıram mən. Filippo Melo olacaq. Mən inanıram ki, Filippo Melo olacaq bu. Qaradır. 9 nömrə, kimdir bu? Kimdir bu? Qaradır. Borja. Borja gəldi. 87, center forward-da oynayır dostlar. Kolumbiyada Palmeiras-da oynayır. Həqiqətən bir də bu yazım idi. Kolumbiyalıdı, Palmeiras-da oynayır. Çox maraqlı. Mən elə bildim Braziliyalıdır dostlar. Braziliyanın komandasında oynayır dostlar. Komandasında oynayır. Və görək. İndi isə sən get, sən get. Mən gedim. Yusif də, Hüseyn də gəlsin aslında. Hüseyn də gəlsin. Bəli. Sağ ol dostlarımıza. Sağ olun dostlar. Mən getdim. Hə, o getsin sonra gələr. Bəli, gördüyünüz kimi Hüseyn gəldi və 2 dənə top Hüseyn açacaq. Bəli. Dostlarımıza salamdır. Salam dostlar. Və başlayaq 2 dənə top açaq, Hüseyn açsın bu dəfə. Və görək kimlər çıxa biləcək. Bəxtimiz yoxdur Yusif. Ancaq zəif toplar gəlir. Niyə görə? 2 dənə qara top açmışıq amma ikisi birinə dəyməz, biri ikisinə dəyməz.
və Braziliyadan gəlir. Filippo Melo olsun, nə olar? Və qara top eyni oyunçu olmasın. Qalkiperdi. Əhsən, qalkiperdi. Heç də pis olmayacaq bu. Və görək bu kimdir? Jalison gəlir. Və qalkiper. Qara top 3 dənə çıxartmışıq, amma 3-ü 1-nə dəyməz, 1-ü 3-ünə dəyməz, Yusif. Bax, indi axırıncıdır. Hansından açmaq istəyirsən? Bundan yoxsa bundan? Baxın, buna da bax, ona da bax. Burada 37% hədəf verir qara topa. Amma burada elə də güclü oyunçular yoxdur, məsələn. Baxsaq görərik ki, amma bu, burada stoper var bir dənə, bax aşağı. Bu çıxsa Henrique, möhtəşəm oyunçudur, Braziliyalıdır, yaşı çoxdur burasıda və indi baxaq görək o tərəfdə. Bizə lazımdır, qalkip şey olsun, müdafiəçi olsun. Burada amma 62% verir. Və bax, burada görsən, müdafiəçi heç yoxdur. Burada artıq daha kim çıxacaq ki? Hamısı çıxdı da. Borja çıxdı və sonra Lima çıxdı, Jason çıxdı və bunlar qalıb əlbəttə ki. Mən fikirləşirəm ki, bir dənə bu tərəfdən açacaq. Yox, elə buradan aç. 62% qara top verir. Və elə buradan aç sonucunda. Hər şey ola bilər. Filippo Melo çıxsa bəsimizdir. Bəxtimiz yoxdur, dostlar. Nəyini yək? Bəxtimiz yoxdur. Braziliyaya gəlir, dostlar. Və yenə Braziliyaya gedirik. Görürük, qara top gəldi. Qara top gəldi. Kim oxşayır? Melo olsun, nə olar? Melo olsun. Və 9 nömrəsində Melo ola bilər. Borja, 2 dənə Borja çıxdı, bu necə olur? 2 dənə eyni oyuncu çıxdı. 2 dənə eyni oyuncu. Bu filmin vaxtı qutaranda o filmi salmaq olar. Zor deyilsən, həqiqətən də. Birinin vaxtı qutaranda birini salarıq. Əladır. Və 3 dənə çıxsa eyni oyuncudan və onu dəyişdirə bilərik. Amma bu da inandırıcı gəlmir dostlar, çünki bunun üçüncü, Harcan Hasan tapacaq Borjanın üçüncüsü. Heç bir vaxt tapa bilməyəcəyik və bugünkü top açılımımız da bu qədər. 5 top açdıq, 4-ü qara çıxdı, amma 4-ü 1-nə dəyməz, 1-i 4-ünə dəyməz. Bəli. Yəni Messi istəyirdi, o da gəlmədi. Hədəfimiz Messi idi və burdan qeyd etmək istəyirəm ki, yəni həqiqətən səmimi fikrimdir. Yəni çox top çıxmağının nə mənası var? Yəni YouTuberlər çıxardırlar Messi, Cristiano Ronaldo, nə bilim Suarez, Nedved, çıxartmaqla deyil, oynamaq lazımdır. Yəni, çıxardıb qoyursunuz ora boş-boş, amma mən oynamaq üçün çıxardıram, məndə gəlmir. Həqiqətən, yəni mən zəif bir komanda ilə həftənin komandası seçildim və siz də bacarırsınızsa, elə çıxartmaqla deyil, çıxıl uşağa da verək, top açılımı etsin. Əsas oynamaq lazımdır, yəni top açılımı demək deyil ki və həqiqətən də möhtəşəm bir komanda olacağıq, çalışacağıq və burdan qeyd etmək üçün bu günləri klan maçı oynadıq dostlar. Klan maçında neçədən vurduq rəqibi? 9 dənə vurduq. 9 dənə 9-2 oldu hesab dostlar. Klan maçı da həqiqətən yəni oynamağa dəyməz klan maçın. Zəif oynayırlar və ancaq onlayna köklənmişəm. İnşallah çalışacağam ki 9-cu yerə çıxaq dostlar. Yəni dünyada 9-cu olaq. Ən azı hədəfimiz budur, 9 və ya 100-cü yer olaq dostlar, ən azı. Amma bu həftənin də birincisi olmağa çalışacaq dostlar, hədəfimiz budur. Ümidvaram ki, videonu bəyənərsiniz və bir gözəl like edərsiniz. Çox təəssüflər olsun ki, çox pulumuz yoxdur, çox pul olsaydı, çox oyunca çardıq. Amma pul 5 dollardan keçdi və 5 dollar da bizim üçün böyük bir puldur dostlar, bizi kimi youtuberlər üçün. Ən azından çalışdım ki, Messini çıxardaq, alınmadı, canımız sağ olsun dostlar, əsas nədir? Əsas əylənməkdir və sizləri əyləndirməkdir. Özünüzdən müğayət olun. Allah amanında növbəti bölümlərdə görüşərik. Görək, şansımıza baxaq dostlar. Şansımız. Hüseyn, görək. Şansı... Bəli, qara top gəldi. Kimdir bu? Kim oxşayır? Kimdir axı bu? Mumbes, bəli. Mumbes gəldi və möhtəşəm bir qara top çıxartdı Yusif. Və həqiqətən də o 5 topdan sonra bunun yeri var idi. Və əhsən Hüseyn. Əhsən sənə. Qarabağ. Və ən azından Qarabağda Mumbes də var və yaxında möhtəşəm ayqovlar gələcək, oyunlar gələcək. Özünüzdən müğayət olun. Sağ olun dostlar.